Bugün səhər saatlarında adının çəkilməsini istəməyən bir vətəndaş gördüyünüz bu video görüntüləri kanalımıza göndərib. Görüntülərdən onu görürük ki, polis vətəndaşın üstünə qışqırır. Videonu göndərən şəxs isə mesajında hadisəni belə şərh edib. Bugün saat 10:52 radələrində mən Dövlət Sosial Müdafiə Fondunun qəbul şöbəsində yaşlı qadınla polis arasında mübahisə yarandığını gördüm və bu kadrı gizlincə çəkməyə başladım. Videonun 20-25-ci saniyə aralığına diqqət yetirsəz, şahidi olarsınız ki, polis vətəndaşın üstünə bağıraraq Dövlət Sosial Müdafiə Fondundan uzaqlaşdırır. İstəyirəm bu videonu paylaşıb, polis serjantının qanunsuz əməli barədə Daxili İşlər Nazirliyi xəbərdar olsun. Həmən polis nəfərini cəzalandırsın. Diqqətinizə görə sağ olun.